İmam Hüseyin Aleyhisselam da bunu müşahidə elədi və ümməti islah eləmək üçün sanki bu maniyəni gördü, yəni əməvi maniyəsini gördü. İnsanlarla Allah arasında bir əməvi maniyəsini gördü və bu maniyəni aradan qaldırmaq üçün Kərbəla çölünə gəldi. Və o bilirdi ki, bu sonluq yəni ya şəhidliklə bitəcək, ya hakimiyyətlə. Hər halda həm şəhidliyi və həm hakimiyyətin sonluğu islahat idi. Yəni ya şəhid olmağına islah eləyəcəkdi, ya dirimlə, ya ölümlə, ya dirimlə. Diri də qalsaydı hakimiyyət qurucuydu. Ölsə belə şəhid olacaqdı. Nəticə itibarilə sonluq islahatla bitir. Və İmam Hüseyin Aleyhisselam addım attı və sonluğu da islahatla bitdi. Və bir dünyaya da başa saldı ki, hər bir işin nəticəsi o an verilməsi lazım deyil. Ola bilər bir insan bir iş görsün, amma nəticə bir dövrdən sonra görsənsin. Sanki Kərbəlaya gəlməklə bir növ belə söyləsəm yaxşı olar. Tohid toxumunu torpaq altında əkdi. Torpağın altında olduğuna göre görünmürdü ilk dönemlerde. Bir